Ölkəmizdə bu ilin fevralın 9-unda keçiriləcək parlament seçkilərinə hazırlıq işləri davam edir. 42 saylı Sumqayıt 2-ci seçki dairəsinin 32 saylı seçki məntəqəsində təqvim planına əsasən aparılan bütün proseslər qaydasındadır. Məntəqə sədri Adilə Süleymanovanın sözlərinə görə, məntəqədə 1113 seçici qeydiyyatdadır. 80-100 yaş arası seçicilərin sayı 1 nəfərdir. Məntəqə lazımi bütün avadanlıq və inventarlarla təchiz olunub. Seçicilərin siyahısı xüsusi lövhələrə vurularaq məntəqənin giriş hissəsində yerləşdirilib. 43 saylı Sumqayıt 3-cü seçki dairəsinin 27 saylı seçki məntəqəsində seçicilərin müstəqil formada səs vermələri üçün hər cür şərait yaradılıb. Məntəqə lazımi seçki materialları ilə təmin edilib. Bura telefon, alternativ enerji mənbəyi, seyf, ultrabənövşəyi şua aparatı, daşınan və daşınmaz qutu, habelə digər ləvazimatlarla təchiz olunub. Məntəqə seçkiyə tam hazır vəziyyətdədir. Web kameralarla təmin olunmuşuq. Seçkilərə 6 gün qalıb, ancaq buna baxmayaraq artıq özümüzü seçkilərə tam hazır hiss eləyirik. Bizim məntəqə üzrə 1083 seçicimiz var. Rəhmiyyə Hüseynova, Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.